Axşamınız xeyir olsun. Efirdə Azərbaycan Televiziyasının xəbərlər xidmətinin saat 19-a hazırladığı buraxılışdır. Studiyada Əfsanə Mehdiyevadır. Əvvəlcə anonslarla tanış olaq, daha sonra təfərrüatlar. Həftə ərzində təxribatların sayı artdı. Ermənistan bu gün yenə atəşkəsi pozdu. Bu dəfə hədəf hara oldu? Bir həftə ərzində Xankəndidə aşkarlanan silah sursatların sayı açıqlandı. Təfərrüatlar bir azdan. Aramsız yağan yağışlar növbəti dəfə dağlıq ərazilərdə fəsadlar törətdi. Evlərimiz su dedi, su doldu. Uşaqları güclə çıxartdı, qaçırtdı. Selin qabağını ala bilmədik. Aran rayonlarında saat temperatur 40 dərəcəyə qədər yüksəlir. Zaqatalada tütün yığımına başlanıldı. Bəs fermerlərin narahatlığına səbəb nədir? Region xəbərlərindən biləcəksiniz. İndisə daha ətraflı. Bugün saat 13 radələrində Kəlbəcər rayonunun Molla Bayramlı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrimiz Ermənistan silahlı qüvvələrinin üzbəyiz istiqamətdəki mövqələrindən atıcı silahlardan yenidən atəşə tutulub. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan ordusunun qeyd olunan istiqamətdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Son bir həftə ərzində Xankəndi şəhər ərazisində aşkarlanan silah sursatların sayı açıqlanıb. Əməliyyat axtarış tədbirləri nəticəsində 14 avtomat, 5 tüfəng, 12 qumbara, 14 alışdırıcı, 26 patron darağı, 400 ədəd müxtəlif çaplı patron və digər sursatlar götürülüb. Buraxılışımız davam edir. Bəzi bölgələrdə yağıntılı hava şəraiti, qeyri-sabit keçən hava davam edir. Leysan yağışlar xüsusilə dağlıq bölgələrdə fəsadlar törədib. Çaylardan sel keçib, bir sıra kəndlərdə həyətləri və küçələri su basıb. Leysan xarakterli yağışlar Göygöl rayonundan keçən çaylarda sululuğu artırıb. Dağlardan gələn sel Qızılca kəndində təsərrüfatlara ziyan vurub. Küçələri və həyətləri su basıb. Gecə saat 2 idi, gördüm göy guruldayır, möhkəm. Qayıtdım, getdim, yatıb durmuşdum, getdim divanda oturdum. Gördüm, bərkədə. Yoldaşıma dedim, dur günən, ay hafiz, dur, elə bil çöldə nəsə möhkəm şırıldır, yəqin dəriyə başlayan sel gedir. Durdum ki, qapıyı açam, sel o andan bəri üzümə, nə qədər elədi, ikimiz də qapı örtə bilmədi. Əlaqədar qurumlar iş başındadılar. Göygöl rayonu ərazisində yağan leysan xarakterli yağışlar həmçinin Gəncə, Daşkəsən avtomobil yolunda da bir sıra fəsadlara yol açmışdı. Gecə saatlarından başlayaraq aparılan qabaqlayıcı tədbirlər nəticəsində artıq həm Daşkəsən eləcə də əks istiqamətə nəqliyyat vasitələrinin hərəkətində intensivlik təmin olmuşdu və sel sularının gətirdiyi palçıq kütlələri, daş kütlələri hazırda xüsusi texnikalar vasitəsilə yoldan kənarlaşdırılmaqdadır. Qubadan axan çaylardan da sel keçib. Rayon ərazisində bir neçə körpünün dağıldığı bildirilir. Rustov kəndində isə evləri, həyətləri, sahələri su basıb. Qəflətən sel gəldi. Sel gələndə özünə çoxlu zibil də getirdi. Evlərimiz su dedi, su doldu. Uşaqları güclə çıxartdı, qaçırtdı. Selin qabağını ala bilmədik biz. Həyətə girdi sel. Dörd evi, həyətəni sahələri sel basıb. Rustov kəndindən başqa Xanəgah, Yuxarı Xanəgah, Girdah, Zıxır və Dəlğayı kəndlərində yolun gedişi bağlanmışdır. Fəsadların aradan qaldırılması üçün tərəfimizdən baxış keçirilir. Həmin sahələrə və aidiyyatı üzrə baxış keçildikdən sonra Fövqəladə Hallar Komissiyasından məlumat veriləcəkdir. Kəndlərin elektrik xətlərinə də ziyan dəyib. Fəsadların aradan qaldırılması üçün ərazilərə texnika və canlı qüvvə cəlb olunub. Şamaxıda sel zamanı avtomobildə olan 3 nəfər təhlükəli anlar yaşayıblar. Onlar Qırxbulaq çayının Qaleybuğurt kənd ərazisindən keçən hissəsində batmaq təhlükəsi ilə üzləşiblər. Əraziyə Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri cəlb olunublar. Niva markalı nəqliyyat vasitəsindəki 3 nəfər xilas edilərək təhlükəsiz əraziyə çıxarılıblar.
görüntülər isə İsmaylıdandır. Qidmançaydan sel keçməsi səbəbindən bir neçə kəndin rayon mərkəzi ilə əlaqəsi kəsilib. Qeyd edək ki, aidiyyatı qurumlar vətəndaşlara çayların sahilindən uzaqda, təhlükəsiz yerlərdə durmağı tövsiyə edib. Şahnun Qasımova, Xalik Qurbanlı, Elnur Teymurov, Elçin Qurbanov, Rəşidə Zülfüqar və ASTV Xəbər. Yeri gəlmişkən elə sabahın havasında nəzərinizə çatdırım. Sabah bəzi rayonlarda ara bir yağış yağacağı, şimşək çaxacağı gözlənir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv və güclü olacağı. Dolu düşəcəyi ehtimalı var. Axşama doğru əksər rayonlarda tədricən kəsiləcək yağıntılar. Gecə və səhər ara bir duman olacaq. Şərq küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 21-26, gündüz 31-36, dağlarda gecə 10-15, gündüz isə 17-22 dərəcə isti olacaq. Qeyri-sabit keçən hava şəraiti turizm mərkəzləri olan şəhərlərin də işini çətinləşdirir. Belə ki, hər gün leysan yağışlarla müşahidə olunan qasırğalar fəsadlar yaradır. Qəbələ şəhərində yaranan bu çətin vəziyyətdən çıxmaq üçün sakinlər, idarə və təşkilatlar həmrəylik göstərərək şəhərin təmizliyinə çıxıblar. Hər gün yağan yağış suları təbii ki, özü ilə zirzibil gətirir və turizm mərkəzi olan Qəbələ şəhərində gözəl ənənə yaranıb və həftənin hər bazar günü weekend, yəni həftə sonu Qəbələ rayonunda, Qəbələ rayon mərkəzində imərcilik keçirilir. Əhaliyə xidmət görsənə kommunal təsərrüfatla yanaşı, bütün idarə müəssisələr könüllü olaraq şəhərdə təmizlik işləri aparır. İntensiv yağıntılı hava şəraitindən sonra Qəbələdə geniş miqyaslı daxili ümumşəhər imərciliyi keçirilib. Səhər saatlarından əsas küçə və prospektlər bitki və canlılara ziyansız yuyucu maddələrlə yuyulub. Eyni zamanda məhəllə daxili və ara yollarda təmizlənib. Təmizlik prosesində müəssisə və idarə əməkdaşları eyni zamanda şəhər sakinləri birlik nümayiş etdirib. Küçələrdə səki kənarları, işıq dirəkləri, yol kənarındakı məhəccərlər, park və istirahət yerlərində oturacaqlar da imərciliyin əhatə dairəsində olub. Birlik olaraq şəhərimizi təmiz görmək istəyirik. Qəbələmiz onsuz da təmizdir. Ərazimiz həddindən artıq böyükdür. Yəni, bacardıqca təmizliyimizi qoruyacaq. Bu mərhələdə ekoloji təmizlik də həyata keçirilib. Yol kənarı ağacların üzərində toplanan toz və torpaq yuyulub. Onların dibi yumuşaldılıb, ağaclara və yaşıllıq sahələrinə aqrotexniki qulluq göstərilib və təbii gübrələr verilib. Eyni zamanda şəhər sakinləri və Qəbələnin ildən ilə artan qonaqlarının zövqünü oxşayacaq rəng-bərəng güllər əkilib, yaşıllıq zolaqları və parklarda qazon örtüyünün yenilənməsi aparılıb. Əli Səmədov, İbrahim Mustafayev, Rəşidə Zülfüqarova, ASTV Xəbər. Ölkənin qəlbində yağış, dolu, güclü küləyin müşahidə olunduğu bir vaxtda bəzi regionlarda hava isti keçir. Xüsusilə Aran rayonlarında temperatur günün müəyyən saatlarında hətta 40 dərəcə qədər yüksəlir. Bəs bu cür istilərin təsərrüfata, eləcə də həmin təsərrüfatda işləyən insanlara mənfi təsirləri nə qədərdir? Gün vurma hallarının artdığı dövrdə istilərdən necə qorunmaq olar? Reportajımız var bu barədə. Havaların isti keçdiyi saatlıda əsas təsərrüfat növlərindən biri pambıqçılıqdır. Bu bitkinin inkişafı üçün isə 36 dərəcə temperatur kifayət edir. Ancaq temperaturun daha da artması pambığın məhsuldarlığını aşağı sala bilər. Kəskin istilərin düşməsi də pambığa o qədər xeyir gətirmir. Çünki bitkidə olan buxarlanmanın səviyyəsi artır, torpağın tərkibində olan maddələri pambıq yaxşı mənimsəyə bilmir və belə bir şəraitdə də pambıq başlayır gülün tökməyə, ya nəsə yarpaq qurmağa. İsti havada pambıq sahələrinə düşən xəstəliklər də çoxalır. Ona görə də fermerlər qabaqlayıcı tədbirlər görürlər. Bu il suvarma işləri də erkən başlayacaq. Belə qaydamız olub ki, pambığı üstündə müəyyən qədər gül olanda suvarma işlərinə başlamış. Hal-hazırda düzdür, tək-tək gül var, amma suvarmaya elə bir tələsirik ki, bu istilərin müəyyən qədər ziyan verəcək qarşısını almaq üçün suvarma işlərinə başlayaq.
İstilər heyvandarlığa daha dəqiq desək, yem ehtiyatına mənfi təsir göstərir. Həmçinin heyvanlar arasında müxtəlif xəstəliklərin yayılması riski də çoxalır. Ondan sonra heyvanlar kölgənəcəklərə çəkilməlidir. Yaşıl yem və su təchizatı yüksək olan kölgənəcəklərdə saxlanmalıdır. Saat 6-dan 7-dən sonra yenə də heyvanları müəyyən açıq sahələrə, yəni gəzinti sahələrinə buraxmaq olar. Müasir tipli tövlələrdə ventilyasiya qurğuları qurulmalıdır ki, bu ventilyasiya vasitəsilə heyvanların bəslənmə şəraiti düzgünləşdirilsin. O cümlədən heyvanlarda çimizdirmə işi vaxtı-vaxtında aparılmalıdır. Bu dövrlərdə günvurma halları da artır. Xüsusilə əkin sahələrində çalışan fermerlər istilərdən qorunmaq üçün tədbirli davranmalıdırlar. Günvurma zamanı ilkin tibbi yardım, zərər çəkmiş şəxsi sərin bir yerə çəkməli, gətirməli, sərin su verməli, qoltuq, qasıq, boyun nahiyələrinə soyuq kompressor edilməlidir. Zərər çəkmiş şəxs nəzarət altında qalmalı, əgər səhhətində ağırlaşma baş verərsə, xəstəxanaya çatdırmaq lazımdır. Mütəxəssislər uşaqların və yaşlı insanların daha diqqətli olmalarını tövsiyə edir. Xüsusilə, meto-əsas insanlara günəş şüası altında işləmək olmaz. İlnur Ələkbərov, Rəşidə Zülfüqarova, Fərid Fəyazoğlu, ASTV Xəbər. Buraxılışımız davam edir. Qoşulmama hərəkatı Gənclər Təşkilatının təşkil etdiyi İqlim Fəaliyyəti Forumu davam edir. Forumun 3-cü günündə Şamaxıda mədəniyyətlər arası mübadilə tədbiri baş tutub. Tədbir çərçivəsində sərgi də açılıb. 17 ölkəyə aid suvenirlər, şirniyyatlar, kitablar, hədiyyələr nümayiş olunur. Məqsəd isə iştirakçı ölkələrin mədəniyyətlərini tanıtmaq və mədəniyyətlər arası dialoqun inkişafına töhfə verməkdir. Bu görüş gənc liderlər üçün öz təkliflərini səsləndirməyə geniş imkan yaradır. Bizdə iqlim dəyişikliyinin yaratdığı problemlərin həllinə yönələn təkliflərimizi sistemləşdirərək xüsusi proqram hazırlayacağıq. Bu proqram COP29 çərçivəsində rəsmi olaraq səsləndiriləcək. Bizim gənc liderlər kimi əsas tələbimiz atmosferə yayılan çirkli qazların qarşısının alınması, tullantıların emalı, eləcə də bu prosesdə yeni texnologiyaların istifadəsi ilə bağlıdır. Görüş bir daha göstərdi ki, bütün ölkələr güclərini birləşdirməsə, qlobal problemlərin öhdəsindən gəlmək çətin olacaq. Bizim də istədiyimiz dünya üçün təhlükə yaradacaq məsələləri qabartmaq və onların qarşısını almaqdır. Bu görüşdə də müxtəlif texnologiyaların tətbiqinə dair müzakirələr apardıq. Bəzi bölgələrdə havaların yağıntılı, leysan xarakterli yağıntılı olması bizi yenidən bu mövzuya qayıtmağa vadar eləyir. Yay fəslinə qədəm qoysaq da, əksər ərazilərdə bir qədər əvvəl də qeyd elədiyim kimi yağıntılı hava şəraiti gözlənilir və sabah da bu yağıntılı hava şəraiti müşahidə olunacaq. Eyni zamanda qeydə alınan güclü yağışlar fermer və fərdi təsərrüfat sahiblərinə də təəssüflər olsun ki, zərər vurub. Yağış və küləkli hava tütün sahələrinə də təsirsiz ötüşməyib. Zaqatalada artıq məhsul yığımı dövrüdür və mövcud hava fermerləri narahat eləyir. Xəbər verdiyimiz kimi bir neçə gündür bölgələrdə müşahidə olunan intensiv yağıntılar kənd təsərrüfatına da zərər vurub. Tütün sahələrində məhsul tədarükünə başlayan fermerlər əvvəlki illərlə müqayisədə bu il yağıntılar səbəbindən məhsuldarlığın gecikməsindən və məhsulun bir qədər aşağı olmasından gileylənib. Son günlərdə hava şəraitinin yağıntılı olması və dolu ilə müşahidə edilməsi gördüyünüz kimi tütün yarpaqlarını bu şəkildə zədələyib. Bu da tütünün birinci və ikinci yığımının məhsuldarlığının olduqca aşağı olacağından xəbər verir. Bu yağıntıların olması, biraz selin suyunun gəlməsi sahəmizə bir hissəsinə müəyyən ziyan vurdu. Bir hissəni su yudu apardı, məsəl üçün, tütün qaldı lilin altında deyək də belə. Mən keçən il bir dəfə alaq eləmişdim, bu il ikinci dəfə alaq etdirmişəm. Bu da bizim havanın yağıntılı olmağına əlaqədardır. İndidən sonra da hava şəraitinin yaxşı olsa, inşallah ki, yəni bizim məhsullarlığımız daha gözəl olar, daha gözəl biz tütün becərərik. Tütün toxumu və onun yetişdirilmə texnologiyası kəmiyyət və keyfiyyət göstəricilərinin yüksək olması üçün olduqca vacibdir. Əkilən Virginia növ tütündən isə standartlara cavab verən quru məhsul əldə edilir. Bu səbəbdən də tütünün xarici bazarda alıcıları günü-gündən artır. Keçən illərim Bolqarıstana,
deməli, İtaliyaya, Vengriyaya tütün satılmasını təminləmişik. Bugündən tütün yığımına start vermişik. Şirkət tütün qəbulu üçün hazırdır. Yəqin ki, bu illərin yüksək keyfiyyətli məhsulun yetişdirilməsi təmin olunacaqdır. Bütün qəbul məntəqələri də hazır vəziyyətdədir. Hətta bir neçə gün sonra işçi qüvvəsi və texniki avadanlıqları təchiz edilən tütün qəbul məntəqələri də gücləndirilmiş iş rejiminə keçəcək. Hal-hazırda tütün dərimi və qurudulması prosesinə start veririk. Bugün birinci gündür. Tütün qurudulduqdan sonra 7 günə quruyur. Ondan sonra 4 mərhələdən keçir. Ondan sonra keşiləməyə verilir. Keşiləmədə 5 növə ayrılır, ondan sonra ambarlığa yığır və satışı həyata keçiririk. Ona görə də biz çalışacaq keyfiyyətli tütün istehsalı standartlara uyğun, həm əkim sxeminə, həm də ki, qurutma texnologiyasında yeniliklər eləyərək tütün keyfiyyətini artıraq. Qeyd edək ki, cari ildə təkcə Zaqatala rayonunda 429 hektar sahədə tütün əkilib. Nigar Davudova, Vüqar Mirzəyev, Rəşidə Zülfüqarlı, Ayşən Cümşüdova, ATV Xəbər. Buraxılışımızın sonunda qaynar xəttimizi nəzərinizə çatdırmaq istəyirəm. 051-511-1956 ATV Xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə bizə WhatsApp, eyni zamanda Telegram hesabımız vasitəsilə ətraflı məlumat verə bilərsiniz. Hesablarımız isə 24 saat aktivdir. Bugünə, eyni zamanda bu həftəyə təqdim edəcəklərimiz bu qədər deyirik. Xoş həftə sonu arzusuyla sağ olun, salamat qalın.